Bugün ölkəmizdə koronavirusa 59 yeni yoluxma faktı qeyd alınıb. Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Təbib birgə məlumat yayıb. Son bir həftə ərzində koronavirusa yoluxma faktının 48% artdığını qeyd edən səhiyyə qurumları əhaliyə xəbərdarlıq edib. Bu tendensiya davam edərsə, hansı addımlar atıla bilər, yenidən qapanmalar gözlənilirmi? Növbəti sujetimiz bu barədədir, izləyək. Dünya ülkelerinin bütün səyləri koronavirus infeksiyası ile mübarizeye ve profilaktik tedbirlere yöneltmesine bakmayarak pandemiyanın karşısını tam almaq hələ də mümkün olmuyor. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına göre ötən həftə ərzində qlobal olarak hastalığa yoluxma halları təxminən 20% artıb. Bəs bu artım hansı addımların atılacağından xəbər verir. Dünyadakı rəqəmlər də artıq biraz daha bu işin ciddiye gəlmə ehtimalını göstərir. Bizdə də ileriki günlərdə nə ola bilər, yenidən qapanma ola bilərmi, karantina rejimləri yenidən sərtləşə bilərmi? Bunu zaman göstərəcək. Sosial məsafənin və təmizliyin yenə də qüvvədə qaldığını biz vurğulayaq. İleriyen günlərdə rəqəmlərin biraz daha artması, rəqəmlərin biraz daha ciddiyə minməsi o zaman artıq qurumlar tərəfindən bəzi tədbirlərin görülməsini qüvvəyə mindirə bilər. Səhiyyə Nazirliyi İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Təbibin əhaliyə birgə müraciətində qeyd olunub ki, son bir həftə ərzində Azərbaycanda yoluxma halları 48% artıb. Rəsmi qurumlar bəyan edib ki, yoluxma dinamikası intensivləşdiyi təqdirdə müvafiq addımların atılması məsələsinə baxıla bilər. Müraciətdə vətəndaşları virusdan qorunmaq üçün ikinci dozanı vurdurduqdan və yaxud xəstəliyi yoluxub sağaldıqdan 6 ay sonra booster doza ilə peyvəndlənməyə çağırılıb. Vaksinasiya ilə yanaşı xüsusi karantin rejiminin qaydalarına riayət olunmasının önəmi vurğulanır. Ləman Abbaszadə, Seymur Səmədov, Pərvin Əsgərli, ATV Xəbər.